Salam hörmətli tamaşaçılarımız. Muğan TV-nin efirində xəbərlərin xüsusi buraxılışını izləyirsiniz. Əvvəlcə başlıqlara nəzər salaq. Ermənistan Silahlı Qüvvələrinin törətdiyi təxribatların qarşısının alınması zamanı şəhid olan hərbiçilərimizin siyahısı təqdim olunub. Azərbaycan xalqı şəhidlərini dəfn eləyir. Müdafiə Nazirliyi təcili məlumat yayıb. Düşmən itirdiyi mövqələr üçün yenidən hücuma keçib, 30-a qədər itki verərək geri çəkilib. Ermənistanın atəş nöqtələrinin məhv edilməsinin yeni görüntüləri yayılıb. Fransa Prezidenti Prezident İlham Əliyevə zəng eləyib. İndi isə daha ətraflı, Ermənistan Silahlı Qüvvələrinin törətdiyi təxribatların qarşısının alınması zamanı şəhid olan hərbiçilərimizin siyahısı təqdim olunub. Ermənistan Silahlı Qüvvələrinin törətdiyi təxribatların qarşısının alınması zamanı şəhid olan hərbi qulluqçuların siyahısı açıqlanıb. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi siyahı təqdim eləyib. Ermənistan Silahlı Qüvvələrinin törətdiyi təxribatların qarşısının alınması zamanı şəhid olan hərbi qulluqçularımızın siyahısı. Ötən gün axşam saatlarında Prezident Silahlı Qüvvələrinin Ali Baş Komandanı İlham Əliyev öz Twitter səhifəsində rəsmi olaraq paylaşımında bildirdi ki, Azərbaycan ordusunun 50 hərbiçisi şəhid olub, ardınca Müdafiə Nazirliyi məlumat yaydı və bugün həmin siyahı təqdim olunub. Azərbaycan xalqı şəhidlərini dəfn eləyir. Ermənistan Silahlı Qüvvələrinin bölmələri tərəfindən törədilən təxribat nəticəsində şəhid olan Xəyal Elxanoğlu Süleymanovun nəşi ailəsinə təhvil verilib. Şəmkir rayon Seydlər kənd sakini 1996-cı il təvəllüdlü Süleymanovun nəşi doğulduğu kəndə aparılıb. Qeyd edək ki, Süleymanov müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu olub. Ermənistan Silahlı Qüvvələrinin törətdiyi təxribatı nəticəsində Kəlbəcərdə şəhid olan Azad Zakiroğlu Kərimovun nəşi ailəsinə təhvil verilib. Azad Kərimovun nəşi Qazax rayon Daşsalahlı kəndinə gətirilib. Qeyd edək ki, 94-cü il təvəllüdlü Kərimov ailəli olub. Onun 1 və 3 yaşında 2 oğlu əmanət qalıb. Ermənistan Silahlı Qüvvələrinin bölmələri tərəfindən törədilən təxribat nəticəsində şəhid olan Azərbaycan Silahlı Qüvvələrinin hərbi qulluqçusu Səid Sarbaloğlu Həsənov dəfn edilib. Cəlləbad rayonunun Əsədli kənd sakini 1992-ci il təvəllüdlü Həsənovun nəşi doğulduğu kəndə gətirilib, onunla vida mərasimi keçirilib. Daha sonra şəhid doğulduğu kənddə yaylım atəşi ilə dəfn edilib.
Xüsusi təyinatlı qüvvələrin gizri Səid Həsənov 44 günlük vətən müharibəsində də böyük şücayət göstərib. Döyüşdə fərqlənməyə görə, igidliyə görə, Şuşanın, Füzulinin və Cəbrayılın azad olunmasına görə medalları ilə təltif edilib. Qeyd edək ki, Şəhid Həsənov nişanlı idi. Ermənistan Silahlı Qüvvələrinin bölmələri tərəfindən törədilən təxribat nəticəsində şəhid olan Azərbaycan ordusunun hərbi qulluqçusu 1997-ci il təvəllüdlü Nail Adiloğlu Abbasov Oğuz rayonunda dəfn edilib. 25 yaşlı şəhidimiz doğulub boya başa çatdığı rayonun Qarabaldır kənd qəbristanlığında torpağa tapşırılıb. Dəfn mərasimində rayon rəsmiləri, ictimai nümayəndələri, hərbiçilər də iştirak ediblər. Mərasimdə şəhidin ruhuna hörmət olaraq yaylım atəşi açılıb, ruhuna dualar oxunub. Allah rəhmət eləsin. Ermənistan Silahlı Qüvvələrinin bölmələri tərəfindən törədilən təxribat nəticəsində şəhid olan əskər Muradov Bəxtiyar Güloğlanoğlu dəfn edilib. 19 yaşlı şəhidimizin nəşi Sumqayıt Şəhidlər Xiyabanında torpağa tapşırılıb. Mərasimdə Muradovun yaxınları ilə yanaşı şəhər rəsmiləri, ictimai nümayəndələri, hərbçi yoldaşları və şəhər sakinləri iştirak ediblər. Ermənistan tərəfinin təxribatı nəticəsində şəhid olmuş Azərbaycan ordusunun hərbi qulluqçusu 1997-ci il təvəllüdlü Vadim Qocayev və onun atası Alik Qocayev dəfn edilib. Muğan TV xəbər verir ki, hər iki şəxs Qobustan rayonunun Sündü kənd qəbristanlığında torpağa tapşırılıb. Mərasimdə ictimai nümayəndələri, sadə vətəndaşlar iştirak ediblər. Qeyd edək ki, Vadimin atası oğlunun şəhid xəbərini aldıqdan sonra keçinib. Ermənistan Silahlı Qüvvələrinin bölmələri tərəfindən törədilən təxribat nəticəsində şəhid olan Azərbaycan Silahlı Qüvvələrinin hərbi qulluqçusu Rafael Fətullayev Neftçalanın Bankiya qəsəbəsində dəfn edilib. Şəhidin dəfn mərasimində səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin əməkdaşları, ailə üzvləri, yaxınları, rayon rəsmiləri, hərbiçilər və veteranlar iştirak ediblər. Allah rəhmət eləsin. Ermənistan Silahlı Qüvvələrinin törətdiyi təxribat nəticəsində şəhid olan xüsusi təyinatlı qüvvələrin zabiti Yunis Qasımoğlu Kazımovun nəşi Qazax rayon Kəmərli kəndinə gətirilib. 93-cü il təvəllüdlü Kazımovun nəşi ailəsinə təhvil verilib. Qeyd edək ki, sentyabrın 12-si gecə və 13-ü səhər saatlarında Ermənistan Silahlı Qüvvələri tərəfindən Azərbaycanla dövlət sərhədinin Daşkəsən, Kəlbəcər, Laçın və Zəngilan istiqamətlərində geniş miqyaslı təxribat törədilib. Ermənistanın təxribatının qarşısını alarkən şəhidlik zirvəsinə yüksələn Xəyal Ələfsətoğlu Əhədzadə Azərbaycan boksçusudur. Azərbaycan Boks Federasiyasından verilən məlumata görə o, Lənkəran Uşaq Gənclər İdman Məktəbinin yetirməsi olub. Xüsusi təyinatlı qüvvələrdə gizir kimi çalışıb. Məktəblər arasında 40 kg çəki dərəcəsində Azərbaycan birinciliyinin qalibi və yeniyetmələr arasında ölkə çempionatının iştirakçısı olan şəhid boksçu 98-ci ildə Lənkəran rayonu Nərmanabad kəndində anadan olub. O, Azərbaycan Bayrağı Ordeni, Vətən Müharibəsi iştirakçısı Füzulinin, Cəbrayılın, Kəlbəcərin və Şuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Federasiyanın kollektivi şəhid boksçunun timsalında bütün şəhidlərin ailələrinə və yaxınlarına dərin hüzünlə başsağlığı verib. Allah rəhmət eləsin. Bəli, şəhidlərimizin dəfn olunması mərasimləri ilə bağlı bir neçə sujet hazırlamışdıq və efirdə də onu izlədik, reportajı izlədik, daha doğrusu ardarda sujetləri və bu 50 şəhidimizdən bir neçəsinin dəfn mərasimi idi. Digərləri də yəqin ki, ailələrinə təhvil veriləcək və yaxud doğulduğu rayona gətiriləcək nəşi, ondan sonra dəfn mərasimləri icra olunacaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Müdafiə Nazirliyi təcili məlumat yayıb. Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəylik, Ellicə və Yuxarı Ayrım yaşayış məntəqələri istiqamətində yerləşən mövqələri Ermənistan Silahlı Qüvvələrinin Basarkeçər rayonunun Yuxarı Şorca, Aşağı Şorca və Zərkənd yaşayış məntəqələri istiqamətində yerləşən mövqələrindən D-30 və D-20 toplarından istifadə olunmaqla atəşə tutulur. Müdafiə Nazirliyindən verilən xəbərə görə beynəlxalq ictimaiyyətin çağırışlarını və atəşkəs haqqında əldə olunmuş razılaşmaya baxmayaraq Ermənistan Silahlı Qüvvələri tərəfindən artilleriya və digər
ağır ateş vasitələrindən istifadə olunmaqla sərhədyan ərazilərdə hücum və təxribatlar davam etdirilir. Bir daha bəyan edirik ki, vəziyyətin gərginləşdirilməsinə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Azərbaycan ordusu tərəfindən yalnız legitim hərbi hədəf olan ateş nöqtələrinə qarşı lokal cavab tədbirləri həyata keçirilir. Ermənistan tərəfi təxribatçı əməllərindən çəkinməli və ateşkəs haqqında əldə olunmuş razılaşmaya riayət etməlidir deyə qeyd olunub. Efirimiz davam edir. Düşmən itirdiyi mövqələri ələ keçirmək üçün yenidən hücuma keçib, lakin 30-a yaxın itki verərək geri çəkilib. Bugün səhər düşmən tərəfi itirdiyi mövqələri geri qaytarmaq üçün hücuma keçib. Muğan TV xəbər verir ki, bu barədə Kaliber məlumat yayıb. Bildirilir ki, sentyabrın 14-də səhər saatlarında Ermənistan, Laçın və Kəlbəcər istiqamətlərində mövqələrimizi artilleriya atəşinə tutub. Mənbələrin məlumatına görə düşmən itirdiyi mövqələri geri qaytarmağa cəhd edib, lakin bölmələrimiz tərəfindən hücumun qarşısı qətiyyətlə alınıb. Nəticədə düşmən 30-a qədər itki verərək geri çəkilib. Ermənistanın atəş nöqtələrinin məhv edilməsinin yeni görüntüləri yayılıb. Azərbaycan Silahlı Qüvvələri hava zərbəsi ilə Ermənistanın atəş nöqtələrinin məhv edilməsinin görüntülərini paylaşıb. Muğan TV xəbər verir ki, görüntüləri Kaliber nəşri Telegramda ictimailəşdirib. Paylaşılan 6 videoda Ermənistan ordusuna məxsus S-300 kompleksinin buraxıcı qurğuları, S-300 AYR radarı, eyni zamanda döyüş mövqələri, manqanın mövqeyi, yerüstü sığınacaqlara hava zərbəsinin anları əks olunub. Bəli, görüntülərdə də göründüyü kimi düşmənin müxtəlif tipdə olan hərbi texnikası, eyni zamanda mövqələri, digər daldanacaqları, müdafiə tikilləri ard-arda məhv edilir və görüntülərdə orada göstərilir düşmənin məxsus hava hücumuna müdafiə zenit raket kompleksi olan S-300 kompleksinin buraxıcı qurğuları, eyni zamanda radar sistemi məhv edilir və əgər bir haşiyə çıxmaq olar ki, burada yəni raketin özünü məhv etməkdənsə daha böyük zərərdir bu düşmənin, çünki buraxıcı qurğunun eyni zamanda radar sistemləri məhv edilir. Yəni raketləri olsa da həmin sistemlərlə artıq bizim aviasiyamıza qarşı, yəni hava hücumuna müdafiəsini təşkil edə bilməyəcək. Və digər görüntülər də var. Dünən də bir sıra görüntülər yayıldı. Həm Müdafiə Nazirliyi tərəfindən, həm digər müxtəlif kütləvi informasiya vasitələri tərəfindən düşmənin atəş nöqtələridir, artilleriya qurğularının məhv edilməsi görüntülərini biz izləyə bildik. Fransa prezidenti Emmanuel Macron prezident İlham Əliyevə zəng eləyib. Fransa Respublikasının prezidenti Emmanuel Macron sentyabrın 13-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə zəng eləyib. Muğan TV xəbər verir ki, telefon danışığı zamanı Fransa prezidenti Ermənistan-Azərbaycan sərhəddində baş vermiş insidentlə əlaqədar narahatlığını ifadə eləyib. Dövlətimizin başçısı bu geniş miqyaslı təxribatlara görə məsuliyyətin bilavasitə Ermənistanın siyasi hərbi rəhbərliyinin üzərinə düşdüyünü və Azərbaycan tərəfindən cavab tədbirlərinin görüldüyünü diqqətə çatdırıb. Həmçinin telefon danışığı əsnasında regionda davamlı sülhün və təhlükəsizliyin təmin olunması, sülh gündəliyinin davam etdirilməsinin vacibliyi vurgulanıb. Dövlət başçısı Fransanın təşəbbüsü ilə BMT Təhlükəsizlik Şurasının gündəliyinə Ermənistanla Azərbaycan arasında sərhəddə yaranmış gərginlik məsələsinin çıxarılacağına toxunub. Bu müstəvidə müzakirələrin obyektiv əsaslarla aparılmasının vacibliyini bir daha diqqətə çatdırıb. Bəli, Fransa siyasi dairələri dərhal əl-ayağa düşüblər Ermənistan üçün, dərhal hərəkətə keçiblər. Eyni zamanda Fransa prezidentinin idarəsinin nümayəndələri də dünənləri Ermənistanın vəzifəli şəxsləri ilə, eyni zamanda başnazir Nikol Paşinyanla da bir neçə dəfə əlaqə yaradıblar mövcud vəziyyətlə bağlı və dərhal Fransa prezidenti Emmanuel Macron da prezident İlham Əliyevə zəng eləyib Ermənistana görə. Məlum məsələdir və Fransa 44 günlük vətən müharibəsində yaxşı xatırlayırıq hansı mövqeyi tutmuşdu Azərbaycana qarşı. Ermənistanın itkiləri ilə bağlı son rəqəmlər açıqlanıb.
12 sentyabr akşam saatlerinde Ermənistan Silahlı Qüvvələrinin sərhəddə törətdiyi təxribata cavab olarak Azərbaycan ordusunun əks zərbələri nəticəsində ölən erməni əskərlərinin sayı ilə bağlı yeni rəqəm səsləndirilib. Muğan TV bildirir ki, bu barədə Qavarit Yerevan erməni kanalı məlumat yayıb. Müxtəlif mənbələrdən məlumatlar alırıq. Qeyri-rəsmi mənbələrin məlumatına inansaq, Ermənistanın itkisi 400 nəfərə çatır. Rəsmi açıqlamanı gözləyək deyə məlumatda qeyd edilib. Xatırladaq ki, Ermənistanın baş naziri Nikol Paşinyan ötən gün səhər parlamentdə çıxışı zamanı 49 erməni əskərin öldüyünü təsdiqlədiyini, ancaq bu rəqəmin son olmadığını bildirmişdi. İndiyə qədər Ermənistan Müdafiə Nazirliyi itkilərinin son sayını açıqlamayıb. Bəli, sujetdə də izlədik. Ermənistanın başnaziri Nikol Paşinyan bildirir ki, 49 nəfər itkimiz var. Hələ bu dünən parlamentdəki çıxışı zamanı bildirilib. Lakin bildirir ki, dəqiq sayı açıqlanacaq. Lakin Ermənistanın Müdafiə Nazirliyi dəqiq rəqəmləri açıqlamır. Bəzi kütlə informasiya vasitələrində bildirilir ki, Ermənistanın itkiləri 400-ə yaxındır. Ermənistanın digər vilayət qubernatorları, Heqarnikik rayonunun qubernatoru eyni zamanda Görüs rayonunun qubernatorları dünən aralarda bəzi açıqlamalar veriblər. Biri bildirir ki, 80 yaralı gəlib bizim rayona, digəri bildirir ki, İravana çoxlu sayda cəsəd, ölmüş əskərlərin cəsədi göndərilib. Bundan başqa Görüs'a bildirilir ki, 71 meyit gətirilib. Lakin heç bir rəsmi informasiyada bu açıqlamayıb, öz təsdiqini tapmayıb. Ermənistanın rəsmiləri bu barədə hələ ki bir açıqlama vermirlər. Həmçinin əsirlərlə bağlı açıqlama vermirlər. Ermənistan silahlı qüvvələrinin təxribatı nəticəsində 2 mülkü şəxs yaralanıb. Ermənistan Silahlı Qüvvələrinin təxribatı nəticəsində 2 mülkü şəxs yaralanıb. Muğan TV xəbər verir ki, bu barədə Azərbaycan Müdafiə Nazirliyi və Baş Prokurorluğu birgə məlumat yayıb. Sentyabrın 12-si gecə saatlarından başlayaraq Ermənistan Silahlı Qüvvələri tərəfindən Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər, Laçın və Zəngilan istiqamətlərində geniş miqyaslı təxribatı nəticəsində 2 mülkü şəxs yaralanıb. Ermənistan Silahlı Qüvvələrinin bölmələri tərəfindən açılan atəş nəticəsində Kəlbəcər rayonu ərazisində heyvandarlıqla məşğul olan Goranbay rayonunun Veysli kəndində yaşayan Kəlbəcər rayonu Bozlu kənd sakini 75-ci il təvəllüdlü Musayev Asim İsaoğlu və Goranbay rayonunun Qaraçınar kəndində yaşayan Kəlbəcər rayonu Ağdaban kənd sakini 1984-cü il təvəllüdlü Orucov Arzuman İmanoğlu yaralanıblar. Hazırda Musayev Gəncə şəhəri Abbas Səhəd adına bir nömrəli xəstəxanada müalicə alır. Onun vəziyyəti orta ağır qiymətləndirilir. Orucov isə ilkin tibbi yardım göstərildikdən sonra evə buraxılıb. Hərbi prokurorluqda istintaq olunan cinayət işi çərçivəsində hər iki fakt hazırda araşdırılır. Bəli, həmişə olduğu kimi Ermənistan ordusu üçün, Ermənistan siyasi liderləri üçün, qatil liderləri üçün heç bir fərqi yoxdur. Zərbəni hara indirirlər, orada mülki şəxs varmı, uşaq varmı, qoca varmı, onlar üçün heç bir əhəmiyyət daşımır. Biz bunu əvvələ qayıtsaq, həm 18-ci il soyqırımında 20-ci əsrin ən dəhşətli faciələrindən olan Xocalı soyqırımında, bundan başqa 44 günlük vətən müharibəsi zamanı Gəncəyə, Bərdəyə, Tərtərə indirilən raket və artilleriya zərbələri zamanı da gördük, şahid olduq. Ermənistan parlamenti qarşısında Paşinyan əleyhinə aksiyalar keçirilir. Ermənistan parlamenti qarşısında Paşinyan əleyhinə aksiya keçirilir. Bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Məlumata görə Azərbaycana qarşı təxribat zamanı öldürülən hərbiçilərin yaxınları və müxalifət nümayəndələri Milli Məclisin binasına bütün girişləri bağlamaq niyyətindədirlər. Parlamentin binası qarşısında Başnazir Nikol Paşinyanın istefası tələbi ilə miting hazırda davam edir. Aksiyada 44 günlük vətən müharibəsində həlak olan əskərlərin yaxınları müxalifət qüvvələrinin nümayəndələri iştirak edirlər. Nümayişçilər sentyabrın 14-də səhər saat 8-dən parlament binasının bütün girişlərini bağlamaq niyyətindədirlər. Bəli, Ermənistanda xalq ayağa qalxır və haqlıdır sözün əsl mənasında. Çünki Ermənistanın çoxlu sayda itkisi var. Nikol Paşinyan bəlkə də diqqəti yayındırmaq üçün müəyyən açıqlamalar eləyir. Həmçinin onun Nazirlər Kabineti və s. Amma faktiki vəziyyət odur ki, Ermənistanda vəziyyət çox acınacaqlıdır. Hərbi sektoru, son hadisələri qırağa qoysaq, həm sosial sferada, həm iqtisadi sahədə, həm digər sahələrdə, enerji sahəsində, eyni zamanda erməni dramının
yəni pul vahidinin devalivasiyası, getdikcə dəyər itirməsi məsələləri var. Əhali kütləvi surətdə ölkəni tərk eləməyə çalışır. Ona görə də əhali artıq son hadisələrlə bağlı belə deyək, səbrini daşıraraq küçələrə axışıb və ümumiyyətlə vətən müharibəsindən sonraki dövrdə Ermənistanın sakit keçən bir günü, ayı olmayıb. Ard-arda aksiyalar təşkil olunur. Paşinyan hakimiyyətlə qarşı baxmayaraq ki, seçkilərdə yenidən hakimiyyətə gəldi, hakimiyyətini saxladı. Və sonda hava haqqında məlumata nəzər salaq. Sentyabrın 15-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Mərkəzindən verilən məlumata görə, sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin 14-dən 15-nə keçən gecə və səhər bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Arabir güclənən şimal-qərb küləyi gündüz mülayim şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 18-21, gündüz 22-25 dərəcə, Bakıda gecə 18-20, gündüz 23-25 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı, gündüz tədricən kəsiləcəyi gözlənilir. Gecə və səhər saatlarında duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 17-21, gündüz 25-30 dərəcə isti olacaq. Belə, əziz izləyicilərimiz, Allah bütün şəhidlərimizə rəhmət eləsin.